Salamlar. Bugün yeni bir oyuncağımız var, onu göstərəcəyik sizə. Çox maraqlı, əlverişli, işə yarar oyuncaqdır. Deməli, Xeon Crane 2 bugün bizdədir və bunun qutu açılışının necə qurulmağının hər şeyini göstərəcəyik. Əlavədən dostum Anar bugün yanımdadır, mənə kömək eləyəcək. Deməli, Xeon Crane bildiyiniz kimi stabilizator, yəni stabilize videolar, necə deyim? Əsasən video çəkilişlərində, yəni çəkiliş zamanı əsmə vermir, titrəmə deyil. Əlavə dönmələrdə, məsələn, yuxarı, 360 yuxarı, sağa, sola, hər tərəfə rahat dönmə imkanı verir və çəkilişdə çoxlu imkanlarımız olur. Əvvəlcə açaq qutunu Deməli, qutuda nələr var, əvvəlcə onlardan başlayaq. Belə bir bant qoyublar, indi bunun nə işə yaradığını göstərəcəm sizə. Bundan sonra çox gözəl və işlək bir çamadanı var, özün qutusu var. Göstərim belə sizə, gələ də yaxından istəsəniz belə. Qutu çox əlverişlidir, eyni normal yük çamadanının materialında bir şeydir. Və qutunu açdıq. Çox gözəl. Deməli, nədən başlayaq? İlk növbədə deməli, aparatın özü budur. Xeon Crane'imiz, yəni gimbal, stabilizatorumuz budur. Bunun quruluşunun necə işlədiyini göstərəcək sizə. Əvvəla tanıdaq. Və içində belə balaca bir qutu var. Çox şirin görsənir. Açanda bu əsasən Bu yəqin ki, mikro USB'lərdir. Bu Sony fotoaparatlarında. Əlavədən bu normal zaryadka, batareykaları doldurmaq üçün istifadə olunan aparatın şnurudur. Nikon üçün, Canon üçün. Bu da Canon üçün nəzərdə tutulmuş. Canon və Panasonic aparatları üçün. Nəzərdə çatdırım ki, əslində Xeon Crane Canon, yəni daha çox bütün özəllikləri Canon fotoaparatları üçün nəzərdə tutulub. Buna görə demək olar ki, bütün nə özəllik varsa hamısı Canonda dəstəkləyir. Sadəcə bunların digər aparatlarda, digər fotokameralarda da dəstəkləyib, dəstəkləmədiyi özəlliklərin bir cədvəli var və mən onu çalışacağım sizə tapını göstərim. Belə, bundan sonra batareykaları doldurmaq üçün aparat, əlavədən Xeon marka batareykalar. Normal işlətdikdə, yəni balans ağırlıq mərkəzi düz vurulduqda batareykaların dayanma müddəti 18 saat. 18 saata kimi çəkiliş edə bilərsiniz. Çox keyfiyyətli bir şey oxşur, göstərsən bəlkə də görərsiniz, böyük batareykalar. Bunlarla normal qoymaq olmaz, yəni, onu deyim ölçü. Yaxşı, bunlar batareykalarımız. Əlavədən daha bir əlverişli bir alət, tripod. Deməli, bu necə istifadə olunur? Ayaqlar açılır. Crane altına bağlanır. Çox keyfiyyətli oldu biraz, material çox güzel. Və Crane'in arxa hissəsinə, aşağı hissəsinə bağlanır. Bağlayabilsəm. Aha, bağladı. İstəyirlər düz yerdə. Götür istəyirsən. Bu yerdən. Hər hansı bir düz yerdə tripod əvəzi işlədə bilərik. Və aparatımız budur. Sonra əlavədən içində bir aparat var, buna Follow Fox adı verilir. Yəni
hərəkətli kadrlarda, hərəkətli videoların çəkilməsi zamanı netliyin itməməsinə kömək etmək üçündür bu aparat. Həm də əlavədən bununla zoom lenslərdə uzaqlaşdırıb yaxınlaşdırmaq daha rahatdır. Yəni, istifadə etmək daha əlverişlidir. Bunları da çalışacağıq ki, bir-bir göstərək. Belə. Və bu da Crane'imizin, gimbalımızın özü. İndi isə balansın, yəni ağırlıq mərkəzinin necə qurulmasını ortaq mərkəzə gətirmək öyrənəcəyik, yəni baxaq, görəcəyik ki, o necə olur. Əvvəla fotoaparat altlığı aparata qoşulur. Yəni bizdə Canon 1100 modelidir. Bu aşağısına bağlanır. Bu aparat gördüyünüz kimi fotoaparatın alt hissəsinə bağlanır və bu rahatlıqla Crane'in üzərinə keçir və ya da yerləşdirilir. Əlavədən bu aparatın üzərində lensi dəstəkləmək üçün əlavə quraşdırılmış bir aparat var. Deməli, fotoaparatımızın altlığı hazırdır. Əvvəla fotoaparatı Crane'in üzərinə bağlayır. İlk öncə bu hissə tənzimlənir. Yəni necə, bu elə olmalıdır ki, harada qoyursansa orada qalmalıdır. Məsələn, bu burada saxlayırsansa belə getməməlidir. Əgər belədirsə, deməli, ağırlıq mərkəzi düz qurulmuyor, balans düz deyil. Bu da Crane'in motorlarına güc düşməsinə və batarikaların daha az dözməsinə səbəb olur. Deməli, qururuq. Deməli, biz gimbalımızı ayarladıq. Ayarlar, tənzimləmələr necə olmalıdır? Üstündəki fotoaparatı hara çevirsəz orada durmalı. Məsələn, bu cür. Və yaxud da bu tərəfdən. Eyni bu qaydada qurmalısınız ki, sabit qurmalıdır ki, həm batarikalardan çox istifadə etməsin, yəni zareka tez ölməsin də. 18 saat kimi? 18 saat kimi. Bu qayda ilə 18 saat kimi çəkim edə bilər. Və yaxud da bunu dərəcə götürməkdə. Bu saat. Bu qayda qalmalıdır. Bu tərəfdən Yəni ağırlıq mərkəzini özünüz ona görə tənzimləməlisiniz. Hər fotoaparat, hər lens üçün bu fərqlidir. Yəni lensiniz böyüksə, yenə özünüz tənzimləyib aparatı bir balaca da arxaya çəkə bilərsiniz. İndi isə batarikaları taxaq. Tripodu çıxartdıqdan sonra bir də demək istəyirəm ki, heç vaxt balansı ayarlamadan, balansı tənzimləmədən Crane'i açmayın, işlətməyin. Və power düyməsini basaraq Crane'i açırıq. Düz vurmuş gördüğün özünüzü böyle görmədim. Bu belə olduqda, yəni power düyməsini vurduqda bu öz yerini tapmalı. Öz vəziyyətini almalıdır. Məsələn belə.
və artıq kremimiz hazırdır, istifadə edə bilərik. Tez bir zamanda çəkdiyimiz videolardan nümunə kimi göstərəcəyik sizlərə və çəkiliş modları və digər məsələlər haqqında da məlumat verməyə çalışacağıq.